Artıq bir həftəyə yaxındı ki, Gəncədə ətin qiymətində ucuzlaşma var. Bəli. Adətən ilin bu vaxtı ətə tələbat artdığından qiymətlər ucuzlaşma müşahidə edilməsə də, bu il fərqlilik müşahidə edilir. Bunun səbəbi nədir görəsiz? Araşdırmışıq, izləyək ət qida rasionumuzun əsas hissəsini təşkil edir və ona olan tələbat daim var. Bir neçə ay bundan öncə Gəncədə istər mal, istərsə də qoyun ətinin qiymətində bahalaşma olsa da, indi ətin qiyməti ucuzlaşıb. Alıcılara mal əti 13, qoyun əti isə 15-16 manata satılır. Bununla belə qəssablar bir müddət öncədək gün ərzində 50-60 kq ət satdıqları halda, indi bu göstəricinin 20-30 kq-a endiyini deyirlər. Mən fikirləşirəm məsələn mart düşdü. Deyirik ki, bizəmizə xeyr olur. Deyirik ki, belə də qalır. Nə qədər aşağı olsa, o qədər də bu kalsop dəbəyə xeyr olardı. Altın qiymətinə görə bəli, bizə qənaət deyirik. 14-də alırdıq. Bəli, indi 13-dür. 17 də, də qüvvət idi, indi 13-dür. Qənaət deyirmi? Əlbəttə ki, bəli. Yəni bundan da aşağı düşsə başa yaxşı olar. Qəhbik, 1 manat 50 qəpik, 1 manat uzatıda hər dəfsə 50 qəpiy, 1 man, yəni aşağı düşüb qiymət. Bu da yəni alıcı qüvvəsinin zəifləməsindən yəqin ki, bağlıdır. Aşağı düşməyi bununla bağlıdır ki, indi alıbdı, camaat doldurub dama, məsəl heyvan kökəlib, vaxtı çatıb. Yedi artıqdır da, yəni elə belə saxlayanın civindən gəlir. Məcburə qarşısında qalıb salır aşağı. 20 qəpi, 30 qəpi, 50 qəpi, 40 qəpi, o bile salır. Alıcılıq dəhşət cəhətdir. Malatı 14 idi, 13-ə düşübdü və biraz alıcıq qabiliyyəti biraz zəiflikdi, cəmiyyətdə pul yoxdur. Ondan əlavə yəni, qədər. Yem peylə götürəndə yemzad bahadır, ət baho oturursunuz, bizə ucuz satılır. Heyvanların yem təminatında da çətinlik yoxdur. Qiymətlər də təsərrüfat sahibləri üçün sərfəldir. Qiymətlər düşübdə keçərləvə nisbətən indi çox düşübdü. Hə. Arzuqam qabiliyyəti azalıbdı. Bu dəfə bazarda alıcılıq zəifdir. Keçən məsə 60 qəpi, 65 qəpiyə buluda olan Bu il məsələn 36, 35 qəpi idi. Molləmlərdə məsələn çitdi, cımığıdı, şulxadı. Bunlar da nisbətən düşübdü. Yəni fərq eləyir. Nə qədər düşübdü qiymətləri? Hordusa 10 qəpi onlar düşüb, 20 qəpi, 25 qəpi də buğda düşüb. Cəmada alıcılıq qabiliyyəti zəifdir. Heyvan bazarında da həm xırda, həm də iri boynuzlu heyvanların satış qiyməti ucuzlaşıb. Təsərrüfat sahibləri bunu yemin qiymətinin aşağı olması ilə əlaqələndirir çay bundan qabaq heyvan kəsdirmişdik, 12 əlliklə kəsdirmişdik. Amma indi 13 çəkəslər. Ət özü 13 manatdır. İndi 10 çəkəs. 1 manat dəyərsiyə çatılır. Yemin belə qalmağına görə sərf edirik. Amma indən belə yem məsələn qalsa 48 qəpi, 50 qəpi olsa, amma sərf eləmir. Mənim özümün şəxsi təsərrüfatımda 200 baş xırdaboyunlu heyvanım var. Kəsən illərə baxanda, bəli, bu il nisbətən e, yemin qiyməti düşüb, hal-hazırda e, saxlamağa dəyər. Görünən odur ki, ətin qiymətinə heyvanların yem təminatı təsir göstərib. Ucuzlaşmanın hələ bir müddət davam edəcəyi gözlənilir. Elnur Vahidov oğlu, Rüfət Vaqifoğlu, Gəncə Göygöl